İnzibati Xətalar Məcəlləsinə avtomobil yollarında baş verən kiçik qəzalarla bağlı dəyişiklik layihəsi hazırlanıb. Məqsəd kiçik qəzalara görə nəqliyyat axınını məhdudlaşdırmamaq və icraatı sadələşdirməkdir. Təklif olunan dəyişikliyə əsasən yol nəqliyyat hadisəsi zamanı tərəflər arasında mübahisə olmasa və qəza nəticəsində sağlamlığa zərər dəyməyibsə, bu zaman sürücü hadisə yerini tərk etdiyinə görə inzibati məsuliyyətə cəlb edilməyəcək. Sürücünün görüş dairəsini məhdudlaşdıran örtüklər, pərdə, jaluz və plyonka çəkilməsi qaydasını isə Nazirlər Kabineti müəyyən edəcək. Təklif olunan digər dəyişiklik sənədlərin daşınması ilə bağlıdır. Sürücülər üçün sürücülük vəsiqəsi, avtomobilin qeydiyyat şəhadətnaməsi və digər sənədlərin daşınması tələbi aradan qaldırılır. Bu sənədləri yol polisi əməkdaşları bort kompüterlər vasitəsilə yoxlayacaq.